Amerika Birleşmiş Ştatlarında yaşayan həmyerlimiz, Texasda həkim işləyən Yusif Hacıyevə peyvənd tətbiq olunub. Peyvənddən sonra özünü necə hiss etdiyini elə həkimin özündən soruşacaq. Salam Yusif həkim. Salam. Bu həftə sizə də həkim kimi koronavirusa qarşı peyvənd tətbiq olunub. Sizi təbrik etmək olarmı və ümumiyyətlə özünüzü necə hiss edirsiniz? Hamınızı salamlayıram. Bəli, həkimlər burada ilk sırada peyvəndi qəbul edən insanlar siyahısına salınıb. Biz də bu siyahda olduğumuz üçün bizə də ikinci günə itibarilə peyvənd başlanıldı. İlk dozamızı aldıq, 21 gün sonra ikinci dozanı qəbul edəcəyik. Heç bir yan təsiri yoxdur, yəni normal o birisi peyvəndlər kimi yerli, balaca bir, lokal bir ağrıdan başqa heç bir yan təsiri hiss eləmirəm. Yəni necə ki, biz hər il qrip peyvəndi də vurduğumuz üçün, yəni eyni nəticədə eyni proseslərdən keçmiş olduq. Və hal-hazırda heç bir yan təsir gözlənilmədi onsuz, gözlənilmirdi. O an daha çox çox allergik insanlarda, anafilaktik şoka meyilli insanlarda bu cür yan təsirlər ola bilər deyə yəni məqalələrdə bildirilib. Amma təbii ki, bu peyvəndin istehsala verilməsi ilə, tətbiq olunması ilə bu pandemiyanın bitməsi üçün ilk addım olaraq qiymətləndirilir dünyanın hər yerində. Ona görə də çox ümidlə hər kəs bu peyvəndi gözləyirdi və nəhayət gün üzünə çıxdı. Və güman edirəm ki, yaya qədər bu pandemiya dünya yer üzündən silinmiş olacaq. Və inşallah bu bizdəki bu proqrama görə ilk səhiyyə işçilər, çünki bizim riskli qruplarla işlədiyimiz üçün əvvəla işçi, burada necə deyirlər, Amerikada biraz daha belə bir anlayış var, yəni işçi security, yəni güvənliyi ön sırada olduğu üçün belə bir prinsiplə öncə səhiyyə işçilərinə və yaşlılar evindəki insanlara tətbiq olunmağa başlayıb və yavaş-yavaş bu peyvənd xalq tərəfindən də qəbul olmağa başlayacaq. Məcburi deyil, yəni buradakı onun mövqeyini vurğulamaq istəyirəm. Amerikada peyvənd məcburi deyil. İstənilən hər kəs vura bilər, amma mənim müşahidəmə görə, yəni bizim xəstəxanada 90%-in yuxarısında hər kəs bu peyvəndi qəbul etmək üçün sıradadır, sıraya düzülüb. Ona görə elmi olaraq da, mən elmə çox inanan bir insanam, elmi olaraq da artıq heç bir şübhə qalmayıb. Düzdür, uzun zamanlı elmi işlərə hələ də ehtiyac var, amma qısa zamanlı elmi işlərin əsaslanaraq deyə bilərəm ki, çox güvənli və effektiv bir peyvənd olduğunu artıq heç bir şübhə doğrultmur. Dediyiniz kimi tələb çoxdur. Bəs konkret olaraq sizin çalışdığınız tibb müəssisəsində peyvənddən sonra kimdəsə hər hansı yan təsirlər müşahidə olunubmu? Bilirsiniz, burada hər şey çox şəffaf müşahidə olunduğu üçün, hər şey çox şəffaf müşahidə olunub, hər mərhələ insanlar tərəfindən izləndiyi və məlumatlar çox rahat bir şəkildə çatdırıldığı üçün biz bütün mərhələlər haqqında geniş məlumatlar alırıq günlük. Heç bir yan təsir hələ ki bildirilməyib. Ümumiyyətlə, ölkə üzrə bir nəfərdə allergik reaksiya şey olunub, yəni elan olunub. O da ümumiyyətlə allergiyə meyilli bir insan olduğu üçün bir də bir yan təsir qeydə alınıb. Ki bu normal obisi peyvəndlərdə də görülə biləcək faizlərin arasındadır. Ona görə hələ ki bir yan təsiri haqqında heç məlumat almamışam. Yaxın, yəni iş yoldaşlarımdan da, yaxın işlədiyimiz insanlardan da eyni peyvənddən sonraki vəziyyəti qiymətləndirmə imkanımız var. Onlarda da heç bir yan təsir görməmişəm hələ ki. Amerikada insanlar arasında peyvəndin gözlənilən nəticəni verəcəyinə inam nə dərəcədədir? Yəni, yenə deyirəm, Amerika çox özgürlüyünə, sərbəstliyinə düşkün bir insandır, ölkədir. Yəni, burada insanlara bir şey eləməyə, məcbur eləmək mümkün deyil demək olar ki. Ona görə burada məcbur olacağını düşünmürəm bu peyvəndin. Amma mənim ümumi baxışıma nəzər alsam, yəni deyə bilərəm ki, imkanı, yəni çox adam, yəni demək olar ki, kimə sorursanız bu peyvəndi vurmaq istədiyini
görmüş olacaksınız. Yani çünkü herkes yorulub artık ve bu elmi esaslanan bir şey olduğu için de elme de inanır buradaki insanlar. Ve her şey de şeffaf şekilde elan olunduğu için bütün megaller, hatta bu Food and Drug Administration diye bir kurum var. Onun testigini gözlüyorduk biz. O dördüncü gün testi geldi buna. Onun hatta briefingi canlı yayınlandı. O kadar şeffaf idiler. Ve o canlı yayınlandı, canlı ses verme verildi. 22 alimden 17'si müsbət, 4'ü mənfi, birisi de çekimsel kaldı. Yani bunlar niye vurgulamak istedim? İnsanlar burada her şeyi aydın görüp analiz edildiğinden sonra öz kararını verir ve böyle görünür ki bu karar müsbət neticelenecek. Eyni zamanda dediğim kimi en çok ölümlerin qeyd alındığı ölkədi yani Amerika ve bu peyvənd bir çıxış yolu olarak qiymətləndirilir. Yani özünüz de qeyd elədiniz bayaq, yani Amerikanın prezidenti de bu peyvənd vurulma sırasındadır. Mən güman edirəm ki, artık yavaş yavaş xalqa doğru bu peyvənd tətbiq olunmaya başladıkça herkes bu peyvəndi qəbul eləmiş olacaq. Yani. Burada vəziyyət ümumiyyətlə nəzarət altındadır, yoxsa çətin de orada da vəziyyət? Yox, yani heç bir, yani en azından ilk dalgada ciddi çətinliklər oldu, çünki heç kim hazırlıqı deyildi. Yani herkes şok vəziyyətdəydi. Reanimasiyalar bir tezliklə dolmuş oldu. Ondan sonra necə hərəkət olunacağı çok məlum olmamışdı. Yani biz necə hərəkət edəyik, protokollar belli değildi. Ona göre bir şok vəziyyəti var idi. Ama artık bu ikinci dalgada herkes hazırlıqlıydı. Reanimasiyalar kifayət qədər yerler çox almışdı. Bütün avadanlıqlar hazır şekilde saxlanılırdı. Ve aynı zamanda da ben bunu yenilemek istedim ki, bizim mesela bizim şöbede 30'a yakın həkim var ve bir o kadar da personal var, hatta daha çok. Ve biz haftada her bir həkimin ortalama 2 gün aşağı yukarı poliklinikadan gelir söhbət, 25 xəstə müayinə edir ve aynı zamanda əməliyyatlar devam edir aktiv şekilde. Ve bu yoğun sirkulasiyaya bakmayarak heç kimde yoluxma olmadı. Bunun səbəbi bütün protokollar riayet olunur. Yani maskadır, ondan sonra N95 maskaları ile müayenədir, xüsusi qaqıllarla, ondan sonra xüsusi şlemlerle müayenələrdir. Mənim özümün təqribən 3-4 dənə COVID müsbət olan xəstələrin əməliyyat eləmişəm və əməliyyata girəndə və çıxanda sizə nəzarət edən xüsusi insanlar var ki, siz bütün qaydaları riayət edirsiniz. Yəni sizin geyiminizdən, əməliyyatdan çıxandan sonra o geyimi necə çıxartmağından tutmuş, sizə nəzarət edən xüsusi insanlar var ki, həm sizə bulaş olmasın, həm də siz ətrafa bu təmas eləmişsinizsə bu virusu bulaşdırmayasınız. Yəni bu protokollar əməl olunduğu üçün bulaşma riski minimal şəkildə aşağı salınıb. Ona göre vəziyyətin ağır olduğunu deyəmirəm. Yani böyle bir haos məsələsi yoxdur. Rutin əməliyyatlar devam edir, rutin həyat devam edir. Ama herkes maskadadır, herkes mesafe saxlayır, herkes o qoyulan qaydalara riayet edir. Ve bu da en esas koruyucu faktorlardan biridir. Mən Azərbaycanda da bu vəziyyəti müşahidə elədiyim üçün deyə bilərəm ki, bizim yani en büyük Azərbaycandakı en büyük problemimiz bu ümumi qaydalara riayet edememiz. İnsanlar yorulub, insanlar artık bu maska məsələsindən, məsafə məsələsindən, eşitməkdən, dinləməkdən yorulduğunu bilirəm, bezdiyini bilirəm. Ama başka bir yol yoxdur. Yani bu fakt odur ki, bizdə yarayır, yani bu məsələ yarayır, işini görür və sizə faktlarla deyə bilərəm ki, yani bu qədər çox yoğun sirkulasiyada işləyirik, bu kadar çox həkimin, bu kadar çox xəstə baxmasına baxmayaraq bulaş demək olar ki, yoxdur. Hətta belə bir şey deyim, məsələn, deyək ki, bir xəstə əməliyyat elədiniz, təcili bir müdaxilə elədiniz, onun COVID testinin cavabını gözləmədən məcburi müdaxilə elədiniz və uyğun protokola uyğun elədiniz, yəni maskanızı geyimsiz, o xüsusi göz qoruyucuları geyimsiz və ümumiyyətlə geyiminizi də
ona uygun giymişsinizsə və xəstə sonradan COVID pozitiv olubsa, sizə yenə xüsusi belə bu işlə görevlendirmiş insanlar gəlib sizi suallar verir ki, siz o anda necə özünüzü şey eləmişsiniz, yəni bu xəstəni necə müayinə eləmişsiniz. Əgər orada, məsələn, deyək ki, N95 maskanız olub, amma göz qoruyucunuz olmayıbsa, sizi 5 gün təcrid edirlər. Ümumiyyətlə, xəstəxanadan və xəstələrdən ki, siz karantina girmiş olasınız. Yəni, bu sistem çox, necə deyim, saat kimi işlədiyi üçün bu minimal riskləri minimal şəkildə azalmış oldu. Ona görə, yəni, mən bizim xalqa da səslənmək istəyirəm ki, bilirəm, cavanları çox təsir eləməsə də, amma bir cavan başqa bir orta yaş və yaşlı bir insana bu işi bulaşdırsa, yəni, o, necə deyim, o xəstənin vəziyyətinin məsuliyyəti onun boynunda olur. Yəni, insanlar nə qədər diqqət eləsə, nə qədər bu qaydalara, hər kəsin artıq bildiyi qaydalardır, bunu təkrarlamaya ehtiyac yoxdur. Hər kəs bilir ki, nə eləmək lazımdır. Sadəcə bir az daha eləmələrinə xahiş eləyəcəm. Bir üç ay daha ən azından bu qaydalara riayət eləsələr, bir az daha bu məsələlərin azalmasına səbəb olsalar, səhiyyədəki o yükü azaltsalar, inanıram ki, yəni bahara qədər, şeyə qədər, yaya qədər bu məsələ artıq bitmiş olacaq. Təşəkkür edirəm Yusuf həkim. Sizə uğurlar arzu edirəm. Özünüzü qoruyun. Çox sağ olun. Sağ olun. Xatırladım ki, qonağımız Amerika Birləşmiş Ştatlarında həkim kimi işləyən Yusif Hacıyev idi.